Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xankəndində İlham Əliyevin adını daşıyan məscid inşa olunsun. Qafqaz İnfo xəbər verir ki, bunu Milli Məclisin deputatı Qüdrət Həsənquliyev İlham Əliyevin prezident seçilməsinin 20-ci il dönümünə həsr olunmuş xüsusi iclasda bildirib. Prezident İlham Əliyevin adını əbədiləşdirmək üçün qanun qəbul edə bilərik. Qanunda Xankəndində onun adını daşıyan möhtəşəm məscidin, Qarabağda isə onun adını daşıyan yeni şəhərin salınması nəzərdə tutula bilər, deyə millət vəkili qeyd edib.